X ok üzrə hərəkət edən iki maddi nöqtənin sürətlərinin proyeksiyasının zamandan asılılıq qrafikləri verilmişdir. Müşahidəyə başlayan andan 10 saniyə sonra maddi nöqtələr görüşürlər. Müşahidəyə başlayan anda onlar arasındakı məsafəni metrlə hesablayın. Deməli, hər iki qrafik T oxundan yuxarıda yerləşir. Yəni, hər iki hərəkət X ok istiqamətində hərəkətdir. Birinci cisim sükunət vəziyyətindən X ok istiqamətində yeyinləşən, ikincisi isə X ok istiqamətində yavaşlayan hərəkət edir. Deməli, hər iki cismin hərəkət istiqaməti eynidir. Bu iki cisim görüşürsə, yəni başlanğıçda fərqli nöqtələrdədir, amma gedib sonda hansısa bir nöqtədə görüşüblər. Deməli, biz bunun üçün hər iki cismin getdiyi yolu hesablamalıyıq. V-nin T-dən asılılıq qrafikində gedilən yol qrafiklə T oxu arasında qalan fiqurun sahəsinə bərabərdir. Deməli, bizim birinci cismin getdiyi yol olacaq qrafiklə T ox arasında qalan fiqur. Bu da üçbucaqdır. Düzbucaqlı üçbucaq sahəsi katetləri hasilinin yarısıdır. Yəni 10 və 16-nın yarısı 10 vur. 16 bölünsün 2 olacaq 80 metr. İkinci cismin getdiyi yol qrafiklə T ox arasında qalan fiqur. Artıq bu fiqur trapesiyadır. Deməli, biz trapesiyanın sahəsini tapmalıyıq. Trapesiyanın kiçik oturacağı, bax bura 4, böyük oturacağı isə 16-dır. Trapesiyanın sahəsi isə oturacaqları cəminin yarısı ilə hündürlüyü hasilinə bərabərdir. Amma oturacaqlardan biri 4, digəri 16, oturacaqları cəminin yarısının hündürlüyü nasıl? Trapesiyanın hündürlüyü isə, bax bu hissə, yəni 10-dur, vurulsun 10. Bu da olacaq, deməli, 20 böl 2. 10, ona da vuranda 100 metr. Deməli, cisimlərdən biri 80 metr, digəri 100 metr gedib görüşüb. Görüşübsə, bu xətlərin, belə deyək ki, son nöqtələri üst-üstə düşür. Yəni, sonda görüş nöqtələrində bir yerdə olublar. Onda deməli, biri 100 metr geridən, biri 80 metr geridən hərəkətə başladığına görə, deməli, başlanğıçda onlar arasındakı məsafə 20 metr olub.